Belarus prezidenti Aleksandr Lukashenko Rusiyalı həmkarı Vladimir Putinlə danışıqlar aparmaq üçün Moskvaya uçub. Qafqazinfo Sputnik Belarusa istinadən xəbər verir ki, bu tərəflərin son bir ayda ikinci şəxsi görüşü olacaq. Belə ki, bundan əvvəl Belarus və Rusiya liderləri fevralın 18-də danışıqlar aparıblar. Prezidentlər görüş zamanı bölgə və Ukraynadakı vəziyyətlə yanaşı iki ölkə arasında münasibətlərə dair məsələləri müzakirə edəcəklər. Sizlərə Astara və Lerik dağlarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.